ötən 2011-ci ili Azərbaycan idmanı üçün uğurlu adlandırmaq olar. Bu il ərzində idmançılarımız Olimpiya və qeyri-Olimpiya idman növləri üzrə üst-üstə 700-ə yaxın medal əldə ediblər. Yalnız fərdi deyil, komanda yarışlarında da bir sıra nailiyyətlər qazandı. Ümumilikdə il ərzində atletlərimiz 226-sı qızıl, 202-si gümüş, 247-si bürünc olmaqla 675 medal əldə ediblər. Medalların 206-sı Olimpiya idman növləri üzrədir. Olimpiya çempionu Fərid Mansurov əmindir ki, bu il idmançılarımız daha büyük uğurlarla bizləri sevindirəcək. Əsas diqqət isə Londonda keçiriləcək yay Olimpiya oyunlarına yönəlir. Cənab Prezidentimizin 2012-ci il idman ili qeyd eləmə, idman ili kimi qeyd eləməsi biz ki, qabaqdan bizə London Olimpiya oyunları gəlir və hələ lisensiyalar və əsqə yarışlarımız hələ tam başa çatmayıbdır. İnanırıq ki, bu idmançılarımıza böyük stimul verəcək. Vəsiqələrimiz Olimpiya oyunlarına vəsiqələrimiz daha da artıq olacaqdır. Bugün dünya Azərbaycanı idman ölkəsi kimi tanıyır. Paytaxt Bakı bir çox önəmli beynəlxalq yarışlara ev sahibliyi edib. Ölkənin idman həyatında, o cümlədən Olimpiya hərəkatında böyük irəliləyişlərə nail olunub. Təkcə paytaxtda deyil, regionlarda da 30-dan artıq Olimpiya idman sağlamlıq kompleksi tikilərək istifadəyə verilib. Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru Ağacan Əbiyev deyir ki, ölkəmizin 2020-ci il yay Olimpiya oyunlarına ev sahibliyi üçün namizədliyinin irəli sürülməsi məhz görülən bu işlərin məntiqi nəticəsidir. Azərbaycanda idman ili elan etmişik. Bu günləri bütün dünya artıq biləcək ki, Azərbaycanda bu il idman ilidir. Və sözsüz ki, buradan irəli gələn bütün idman tədbirləri istər respublika səviyyəli, istər beynəlxalq səviyyəli yarışlar keçiriləcəkdir və aydın məsələdir ki, bunu bütün dünya ictimaiyyəti də biləcəkdir. Və qərar qəbul olunanda ki, 2020-ci ildə demək, Olimpiya oyunları harada keçiriləcək, bu da bizim üçün bir müsbət haldır ki, dünya ictimaiyyəti, idman ictimaiyyəti biləcək ki, bir ölkədəki il, idman ili sayılırsa, qəbul olunursa, demək bu ölkə doğrudan da idman ölkəsidir və burada Olimpiya oyunlarının keçirilməsi məqsədə uyğundur. Qeyd edək ki, 2012-ci ilin idman ili elan edilməsinə dair tədbirlər planı hazırlanmalı və bir ay müddətində prezidentə təqdim edilməlidir. Elnur Niftəliyev, Rahim Mustafayev, Lider TV.